Dimin informatika topusundan elektron cədvəldə diaqramlar və onların elementlər bölməsinə aid testlərə baxırıq. Birinci sual. Microsoft Excel elektron cədvəl redaktoruna aid olan bölüm hansı menyuda yerləşir? Bölümün adı Charts-dır. Charts diaqramlar deməkdir. Bu isə Insert tabında yerləşir, yəni Insert a Chart, diaqram əlavə etmək. Bunu gəlin sizə Excel-da da göstərim. Burada görürsünüz Insert tabıdır, onun daxilində var Charts bölməsi. Burada göstərilən, deməli, soldakından bir qədər fərqlidir. Ona görə ki, bu Excel-in versiyasından asılıdır. Burada indi solda verilən versiya bir qədər köhnə versiyadır. Belə, sonra ikinci suala baxırıq. Diaqram hansı diapozon əsasında qurulub? Burada fikir versəz, 1, 2, 3 yazılıb, 1, 2, 3. 1, 10%-ə uyğun gəlir, burada bir ayrıntı var. 1, 10%-ə uyğun gəlir, 2, 30%-ə uyğun gəlir, 3 isə 60%-ə uyğun gəlir. Və fikir versəz, burada 3 dənə element olduğu üçün biz təbii ki, buna sütun üzrə belə baxa bilmərik. Gərək sətir üzrə baxaq, çünki sətir üzrə baxanda 3 dənə element görürük. İndi bu ardıcıl verildiyi üçün, yəni 1, 2, 3 sıralandığı üçün demək ki, kiçikdən böyüyə doğru getməlidir. İndi burada baxıram ki, 1, 2, 3 kiçikdən böyüyə doğru gedib, amma məsələn, ikinci sətirə fikir versəz, burada 2, 5, 3 yazılıb. Yəni bu 5 daha böyüdü, ona görə 2-ni çıxıram, burada da 3 daha böyüdü, 3-ü də çıxdım. Sonra digər variantlar isə sırayla ardıcıl düzülüb, yəni onlara baxmaq olar. İndi burada görürəm ki, 1, 2, 3. Bunları toplasam neçə edir? 6 edir. 6 və 1 də edir 6-da 1. 6-da 1 də ki, təbii ki, buradakılardan heç birinə uyğun gəlmir. Yəni, burada ən kiçik 10%-dir. 10%, 10-da 1 deməkdir, 6-da 1 deyil. Ona görə 1-i çıxdım. Daha sonra 4-də fikir versəz, buradakı ədədləri toplasam cəmi neçə edir? 18 üstə gəl 2 edəcək 20. Cəmi 20 edir. 20-də 2. 20-də 2 nəyə bərabərdir? 10-da 1-ə. 10-da 1 nədir? Demək ki, 10%-dir. Deməli, bu uyğun gəldi. O birini yoxlasaq, bu edir 20-də 6. Deməli, 20-də 6 edir. 10-da vursaq 5-ə. Yəni, sürət və məxrəcini vursaq 5-ə edir. 100-də 30. Yəni, 100-də 30 etdi. O biri də ki, edir 20-də. Deməli, 20-də 12 edəcək, 20-də 12 də ilə 160 deməkdir. Demək ki, 4 uyğun gəldi, 5-i də yoxlasaz, bu da uyğun gəlməyəcək. Deməli, bizim diapazonumuz hansı oldu burada? Baxın, bu diapazonu götürmüş oldu. Bu da nədir? A4, C4 diapazonudur. Doğru cavabımız oldu, B variantı. Sonra növbəti suala baxırıq. Növbəti sualda nə görürəm? Deməli, deyilir ki, diaqram hansı diapazon əsasında qurulmuşdur? Diaqrama fikir versəz, baxın, burada 8 qeyd olunub, bu hissədə 2 qeyd olunub. Baxın, buradan götürürəm. Bura 8-dir, bura 2-dir. Və bu hissədə gəlib düşür ortaya, yəni 8 ilə onun arasına düşürsə, demək ki, burada 9-dur. Yəni, bizim ədədlərimiz hansılar olub? 9, 2, 8. İndi bunları burada tapmalıyam. Bura fikir versəz, B-yə. 8, 2, 9. Özə fikir versəz, ardıcıl düzülüb. Ardıcıl, yəni necə? Birinci buradan başlayır. 1, 2, 3. Yəni belə baxmalıyıq. Burada da 1, 2, 3. Bu istiqamətdə baxmaq lazımdır. Doğru cavabımız oldu. Deməli, bu hansı diapazondur? Bu bizdə B1, B3 diapazondur. Doğru cavabımız oldu A variantı. Növbəti suala baxırıq. Dördüncü sualda. Bu hissə soruşulur bizdən. Bu hissə legenda adlanır. Legenda da, yəni buradakı diaqramdakı elementlərin adları qeyd olunur. Əgər məsələn burada diaqram bu formada deyil, sıralar formasında verilsəydi, onda həmin o sıraların adları deməkdir, legenda. Sətir deyil, aydındır ki, sətir, yəni ki, bilirsiniz artıq Excel-dən sətir nədir, sətir, sütun, xana, bunlar nədir, artıq bilirsiniz. Siyahı da deyil, qurulma sahəsi, ümumiyyətlə bunun özü, bu sahənin özü bu qurulma sahəsi adlanır. İmza da ki, deyil, doğru cavabımız oldu C bəndi. Sonra, hesablamaların icrasından sonra A2, D2 diapazonda alınmış qiymətlərə görə diaqram qurulmuşdur. Alınmış diaqram hansıdır? A2, D2 diapazonu deyirsə, A2, D2 diapazonu bu hissədir. İndi buradan bir-bir tapmaq lazımdır. Bizdən diaqramı soruşur. Diaqramı tapmazdan əvvəl gərək ədədləri hesablayaq.
Əvvəlcə A2-ni tapıram. A2 nəyə bərabərdir? Yazılıb ki, C1 çıxılsın B1. C1 neçədir? C1 5-dir. B1 də ki, 2-dir. 5 çıxılsın 2 bərabərdir nəyə? 3-ə. Sonra indi B2-ni tapmalıyam. B2 bərabərdir nəyə? Burada qeyd olunub. 2 vurulsun A1. A1-imiz neçədir? 4-dür. 2 vurulsun 4, çıxılsın A2 neçədir? A2-ni artıq mən buradan tapdım ki, 3-dür. Çıxılsın 3 bərabərdir 5-ə. Deməli, B2-ni də tapdıq. Ondan sonra tapmalıyıq C2-ni. C2 nəyə bərabərdir? C2 bərabərdir. Deyir ki, A1 bölünsün 2, çıxılsın 1. A1 neçədir? A1 4-dür. 4 bölünsün 2, çıxılsın 1. Neçədir? 2 çıx 1, 1. Bunu da tapdıq və sonuncu. Sonuncusu da ki, D2-dir. D2 bərabərdir. B1 üstəgəl B2. B1 verilmişdi 2-dir. B2-nin isə qiymətini biz buradan tapdıq artıq. 5-dir. 2 üzərinə gəlsin 5 bərabərdir 7-yə. Yəni, bunların hamısının qiymətlərini tapdıq. Burada qeyd edim. Bunları tapmış olduq. İndi, mən görürəm ki, birini tutub gedəcəm. Məsələn, görürəm ki, B2 5-dir. B2 5-dir. D2 isə 7-dir. B2 5, D2 7 olmalıdır. İndi bunlara əsasən təyin edək. A bəndinə baxıram ki, B2 5 olmalıdır. Burada B2-yə nə yazıblar? 1-ə B2 yazıblar, B2 6 yazıblar. 6 olmaz, 5 olmalı idi. A bəndini çıxdım. Yenə B2 5 olmalıdır. Burada görürəm 4-ə B2 yazıblar. Görürəm ki, 6 yazıblar. B2-nin qiyməti nə olmalı idi? 5 olmalı idi. Ona görə B bəndi də çıxdı. Sonra bu diaqrama baxıram. Burada pay şəklində verilib. Deməli, 1-ə yazılıb B2. Baxıram bir də nəticələrimə. B2 nə idi əslində? Gəlin B2-yə görə baxmayaq, burada D2-yə görə baxaq, yəni asana görə baxaq. D2 bərabərdir 7 idi, yəni D2 ən böyük olmalı idi. Burada 3-ə D2 yazıblar, bəli, bu hissəsi düzdür hələ ki, yəni bura D2 yazıblar. Sonra yazıblar 1, 1 nədir? 1-ə B2. B2 ortadaydı. Deməli, 1-ə B2. Yəni, bu hissəsi də düzdür. Hələ ki, yəni, bu da ikinci bölüydü. Sonra baxırıq, C2-yə baxıram mən. C2. C2-nin qiymətini 1 tapmışam. Özü C2 ən kiçik olmalıdır. İndi burada 2-yə yazıblar C2-ni. C2 2-də olmalı deyil, C2 4-də olmalıdır. Ona görə D bəndi yanlışdır. Sonra burada aha, C bəndi də var idi, buna da baxaq. Burada nə verilib? Dedik ki, bizdə D2 ən böyük olmalıdır. D2 7-dir. D2 yazıblar 3 buranı. Yəni, bunlar belə ayrılıb bir-birlərindən bu şəkildə. İndi D2 yazıblar 3, 3 deyil. Baxın, bu isə 1 olmalıdır D2-yə. Ona görə C bəndi də çıxdı. Bir dənə Y bəndi qaldı. Baxaq, doğrudur mu? Əvvəlcə baxıram nəyə? 1-ə yazılıb A2. 1-ə A2. A2-nin qiymətini 3 tapmışdıq. Bəli, 3 verilib. Bu doğrudur. 2-yə yazılıb B2. B2-nin qiymətini 5 tapmışdıq. Bəli, 5 verilib. Sonra 3-ə gəldi, yazılıb C2. C2-nin qiymətini 1 tapmışdıq. Bəli, doğrudur. Və nəhayət D2-nin də qiyməti 7 olmalıdır. Bəli, bu hissədə doğrudur. Sonra keçdiyi növbəti suala 6-cı sual. Burada fənlər verilib və imtahandan alınmış nəticələr verilib. Bura uyğunlaşdırmaq lazımdır bunları. Yenə təbii ki, mən bu istiqamətdə gedə bilmərəm. Çünki 3 dənə element var. Ona görə buradan aydındır ki, ya bura olacaq, ya da ki, bura olacaq nəticələr. Yəni bu hissə. Ya B2, B4 olacaq, ya da ki, C2, C4 olacaq. İndi baxaq ki, hansı bura uyğun gəlir. Fikir versəz, faizlər 35, 33, 30. Yəni, bir-birlərinə təxminən yaxın ədədlərdir. İndi mən baxıram ki, məsələn, B2, B4-də fikir verin. B2, B4 aralığına. Burada görəm ki, 95, 50, 96 yazılıb. 50 demək olar ki, bu 96-nın yarısı, yəni 2 qat fərq var. Bu da hansı ki, çox böyük fərqdir. Demək ki, bura ola bilməz. Baxın, amma bu hissədə isə 90, 80, 95. Bunlar bir-birinə yaxındır. Yəni, bu faizlərə uyğun ola bilərlər. Ona görə doğru cavabımız olacaq C2, C4 aralığı. Yəni, D variantı. Doğru cavabımız oldu D. Sonra 7-ci suala baxırız. Burada, deməli, şəxslər verilib. Yəni, onların adı, soyadı, yaşı, maaşı və iş təcrübəsi verilib. Diaqram hansı diapazon əsasında qurulub? Təbii ki, yenə
ədədlər əsasında qurulub. İndi ya belə baxa bilərik, ya da belə baxa bilərik, çünki üçlüklər var burada. İndi faizlərə fikir versəz, 21 faiz, burada nə yazılıb? 29 yazılıb, burada, bura 29-dur, burada yazılıb 50 faiz. Bu da 21 faizdir. Bu şəkildə, yəni yarıya bölün. 50 faiz nə deməkdir? 50 faiz yarısı deməkdir. Yəni, ümuminin yarısı deməkdir. İndi burada gələ bir-bir yoxlayasınız. Yəni, əgər belə getsəz, bu istiqamətdə getsəz, 3-dən olur. Bu istiqamətdə getsəz, 3-dən olur. Buradakı dediyim kimi variantları da yoxlaya bilərsiniz və ya birbaşa olaraq da baxa bilərsiniz. Bu hissəyə fikir versəz, burada ümumini tapsam, ümumini neçədir? 500 üstə gəl, 850 üstə gəl, 350. Fikir versəz, 500-dən 350-nin cəmi elə 850-dir. Yəni, bu deməkdir ki, bu yarısıdır. Bunlar toplasa neçə edir? 850 üzərinə gəlsə 850-dir, 1700. 1700-də 850 dedik ki, yarısıdır. Yəni, bu 50%-dir. Digərlərini də bölsəz, yəni bunu bölüb 100%-a vursaz, 100-ə vursaz, bu edəcək 50%. Digərlərini də yoxlasaz, məsələn, deməli, burada 850-ni böldük, sonra 500-ü bölsəz, 1700-ə, 100-ə vursaz, bu halda alacaqsınız 29%. Bir də ki, 350-ni 100-ə, 1700-ə bölüb 100-ə vursaz, alacaqsınız 21% təqribən. Doğru cavabımız oldu nə? Deməli, bu D2-D4 aralığı idi. Doğru cavabımız oldu Y variantı. Sonra növbəti suala baxırıq, 8-ci sual. Belə bir diaqram verilib və şərtlər qoyulub. İndi nə deyilir? Aşağıdakı şərtlər ödənərsə, həmin şəxs şərtdəki say qədər heyvanları başqa şəxsə hədiyə edir. Qeyd də verilib ki, birdən çox şərt ödəndiyi halda hədiyə ediləcək heyvanların miqdarı cəmlənir. İndi gəlin əvvəlcə baxaq malikə. Burada bu hissəyə də fikir verin. Bu hissə nədir? Bayaq bir dənə sualda var idi bu. Dördüncü sual idi, səhv etmirəmsə. Orada var idi legenda. Legenda nədir? Burada göstərilən sıraların adlarını bildirir. Yəni, buradakı ağla qara bunlar nəyi bildirir? İnək və qoyun. İndi qara qoyunu, inəyi bildirir, ağ isə qoyunu bildirir. Baxıram birinci şərtə. İnəklərin sayı 30-dan 80 arasıdır. Malikdə baxıram ki, inəklərin sayı neçədir? Gəlib bu hissəyə 40-dır. İnəklərin sayı 40-dırsa, 40 hara uyğun gəlir? Baxın, inəklərin sayı 30 ilə 80 arasıdır. Demək ki, malik nədir? Buradan belə çıxır ki, malik bir dənə inək hədiyə etməlidir. Bir dənə inək. İnək. Bunu yazdıq. Sonra indi baxırıq malikin qoyunlarının sayına. Gəlib bura 55-dir. 55-dirsə, görürəm ki, 55 buradakı şərtlərin heç birini ödəmir. Çünki bu 40-dan 50 arasıdır. Bu isə nədir? 55 ilə 85 arasıdır. Təbii ki, 55-dən yuxarı lazımdır. Böyük deyirsə yuxarı, yəni 55-in özü olmaz. Ona görə burada onun, yəni, başqa hədiyə edəcəyi bir şey qalmadı. Ona görə keçirəm Elvinə. Elvinə keçdim. Elvində nə deyilir? Baxın, inək sayı neçədir burada? 85-dir. İnək sayı 85-dir. İndi burada inəyə aid bir dənə bu fikir qeyd olunub. Görəm ki, yəni, digərlərində uyğun gəlmir. İnək sayına uyğun gəlmir. Ona görə, yəni, bunu qoyduq qırağa, indi keçirik qoyuna. Buradan gəlirəm belə. 35. Qoyun sayı 35-dir. 35 hara uyğun gəlir qoyun sayı? Heç birinə uyğun gəlmir. Çünki 40-dan aşağıdır. Şərtlərimiz, yəni nə ikinci, nə də ki üçüncü şərt ödəmir. Birinci şərt isə inəyə aiddir, qoyuna aid deyil. Demək ki, bu oldu 0. Sonra keçirik Səlimə. Səlimdə baxıram. Əvvəlcə inək sayına gəlirəm belə. İnəklərin sayı 20-dir. Baxıram ki, inək 20 ödəmir. Yəni, birinci şərti ödəmir, ikincidən üçüncü də qoyun şərtidir. Demək ki, bu inəkdən əlimizi üzdük, keçdik bu tərəfə qoyun hissəsinə burada belə çəkək. 75. 75 dənə qoyunu var. 75 hara uyğundur? 40-dan 50 arasına uyğun deyil. Baxın, bu hissəyə uyğundur. 55, bir də ki, 85 arası. 2 dənə qoyun verməlidir. 2 dənə qoyun. Bura yazıram. 2 dənə qoyun.
2 dənə qoyun. Sonra bunda həll etdik, keçirik riyada. Riyada fikir versəz belə gəlsək əgər 60. 60 dənə inək var. 60 dənə inək bu hissəyə düşür. Bu hissəyə düşdüyü üçün deməli 1 dənə inək yazırıq. 1 dənə inək. 1 dənə inək. İndi baxırıq riyada qoyunlara. Qoyunlara baxsa bu xəttin üzərində də belə gəlsəm əgər mən gəlib 55-ə düşürəm. 55 heç birinə uyğun deyil. Çünki burada 55-dən böyükdir. Yəni 55 üçün bizim heç bir hədiyyəmiz yoxdur. Ona görə riyadda da deməli yalnız bir inək oldu. Keçirəm Yusifə. Yusifdə baxsanız bu istiqamətdə gəlirəm. Belə 45. Yusifdə 45. Deməli inək sayı 45-dirsə yenə getdiyi birinci şərtə, bu şərtə giririk. Nədir? Bir dənə inək olmalıdır. Bir dənə inək. Bir dənə inək. Sonra indi gəlirəm bu hissəyə. Burada görürəm ki, yəni bu baxın fikir versəz belə gəlsək əgər, belə gəlsək bu düşür 55-in üstünə. Amma bu 55-dən bir balaca yuxarıdadır. Bir balaca yuxarıda olduğu üçün demək ki 55-dən böyükdür. 55-dən böyük olduğu üçün demək ki 3-cü şərti ödəyir. 3-cü şərtlərdə nə olur? 2 dənə qoyun olur. 2 dənə qoyun. Üzərinə gəlsin 2 dənə qoyun. 2 dənə qoyun. İndi bizdən nə soruşulurdu burada? Bizdən soruşulurdu ki, deməli, kim daha çox heyvan hədiyyə edəcək? Kimdir bu? Tapdıq ki, bu Yusifdir. Çünki Yusif, baxın, 3 dənə hədiyyə verəcək. Bir inək, 2 dənə də qoyun. Doğru cavabımız oldu, C-bəndi Yusif. 9-cu sualda nə deyilir? Yenə bizdən soruşur ki, nə? Diaqramın hansı xanalar diapazonuna uyğun olduğunu tapmalıyıq. Burada nə edirik? Əvvəlcə bir-bir ədədləri tapmaq lazımdır. Burada A1 üstəgəl A3. A1 üstəgəl A3 nədir? Edir 5. Yəni, burada olur 5. Bu xanaya, bu xananın üzərinə yazdım 5. Sonra A2 vurulsun, B3 üzərinə gəlsin C3. B3 neçədir? B3. B3-ü bilirik, C3. C3-ü bilmirik. Ona görə buranı hələ saxlayıram. Keçirəm, gəlin C1 xanasını tapaq. C1-də A3 çıxılsın A1. A3 4-də A1 1-dir. Çıxsam, bura edir 3. Bu hissə etdi 3. Bunu tapdım. Ondan sonra, məsələn, burada indi C2-ni də tapmaq olar. C1 vurulsun A2. C1 neçədir? 3-dür. A2 neçədir? A2. A2 5-dir. 3 vurulsun 5, 15. 15 tapdıq. Sonra nə qaldı? İndi baxsam buradan. C3 xanasında tapmaq olar. B1 vurulsun C1. B1-imiz neçədir? B1. B1 2-dir. C1 neçədir? C1 3-dür. 2 vurulsun 3, 6. 6 çıxılsın B3. B3 neçədir? 2-dir. 6 çıxılsın 2, 7, 4. Yəni, bu hissədə oldu 4. Bir dənə qaldı B2-ni tapmaq. B2 də deyir ki, B3 üstəgəl C3 neçədir? B3 2-dir. 2. C3 isə 4-dür. Topladım, etdi 6. A2 neçədir? 5-dir. 6-nı vuran 5-ə etdi 30. Yəni, bu hissə ilə də 30. İndi deyir ki, bu hansına uyğun gəlir? Baxaq ki, hansına uyğun gəlir? 10%, 30%, 60% olmalıdır. İndi buradan fikir versəz, baxın, mən belə görəm ki, doğuracağımız D bəndə olacaq. Yəni, bir-bir yoxlamaq lazımdır. Burada A1, deməli, A1, C3, sonra. Yəni, bir-bir yoxlamalısıdır. A1, C1, A2, C2, A3, C3 belə yoxlasaz, A2, C2 uyğun gəlir. Nəyə görə? A2-dəklərin cəmi neçə edir? 50. 50 edir. İndi 50-də 5. 50-də 5 vurulsun 100. Yəni 50-də 5 10-da 1 deməkdir. 10-da 1 nədir? 10%-dir. Bura uyğun gəldi. Sonra 50-də 30-a baxsaz, 50-də 30-a. Bu neçə deməkdir? Bu elə nə deməkdir? 100-də 60 deməkdir. Yəni 60% edir. O biri də ki 15-dir. 50-də 15. Neçə edir 50-də 15?
%30 edir. Bərabərdir %30'a. Yəni bu da 30%'a uyğundur. Ona göre doğru cevabımız oldu D bəndi. Dediğim kimi, yəni yoxlama ilə tapırsınız. Sonra keçdiyi növbəti sualı. Burada mən nə görürəm? Bu hissə pozulub. Burada neçə faiz yazılıb? Burada 17 faiz yazılmalıdır. 17 faiz. Burada da ki 33 faiz. Belə. Yenə soruşulur ki, hansı hansına uyğundur? Mən görürəm ki, burada 50 faizdir. 50 faiz nə deməkdir? Yəni, ümumi cəmin 50 faizi düşür bu hissəyə. İndi buradan variantlara fikir versəz, yəni buradakı ya belə baxa bilərik bunlara diapazon olaraq, ya da ki, belə də baxmaq olar. İndi burada nəyi görürəm mən? Məsələn, fikir versəz bu hissəyə fikir versəz, görürsünüz ki, 150 ilə 300-ün cəmi 450-dir. Yəni, bu artıq yarısını göstərir. Çox yəni ki, cavabımız elə bu hissə olacaq. 900-də toplayanda neçə edib? 150 üstəgə 300 üstəgə 450 edib 900. 900-də 450, bu edir 50%, 2-də 1 yarısı. Sonra 900-də 150 verilib, 900-də 150. Bir də ki, 900-də 300. 900-də 300. İndi bunları da yoxlarsanız, məsələn, 900-də 300 nə deməkdir? İxtisar etsək, 3-də 1 deməkdir. 3-də 1 də ki, təqribən 33% deməkdir. O birini də yoxlasanız çox yəni ki 17% etmiş olacaq. Yəni bizim diapazonumuz oldu A1, A3. A1, A3 diapazonu doğru cavabımız oldu D variantı. Sonra keçirik növbəti suala 11-də. Yenə burada 3 dənə element qeyd olunub. 50%, 31% və 19%. Təbii ki mən buna belə baxa bilmərəm. Çünki belə baxanda 2 dənə elementdir. Demək ki belə baxacağam. İndi buradan baxsaq, bizə yarısı lazımdır. Fikir versəz, mən əgər 50 ilə 30-u toplasam, 80 edir. Burada da 80 yazılıb. Yəni, ümumi cəm 160-dır. 160, onun yarısı 80-dır. Yarısı 80-dırsa, demək, bu 2-də 1 deməkdir. 2-də 1 də ilə 50%-dir. Demək ki, bu nədir? Digərlərini də yoxlasanız, uyğun gələcək buradakı faizlərə. Aha. Bir də burada diaqramın növünü də seçməliyik. Bu pay diagram adlanır. Pay sözünün tərcüməsi ingilis dilindən piroq deməkdir. Yəni bu diagram piroqa oxşadığı üçün bunu pay adlandırıblar. Doğru cavabımız oldu B bəndi. Area bu sahə deməkdir. Bar, radar bunların heç biri deyil. Birincisi burada heç xanalar da uyğun gəlmir. Başqa xanalar yazılıb. Digər diagramları istəyirsinizsə sizə buradan göstərim. Deməli, buranı açsanız burada diagramların növləri verilib. Məsələn, baxsanız bu, deməli, burada verilib sonra. Məsələn, bu bizim pay diaqramımızdır bu şəkildə. Digər, məsələn, bu scatter adlanırdı. Aha. Buradan üzərinə gəlsəz adları qeyd olunur. Sonra. Məsələn, bunun üzərinə gəlsək, radar diaqramı baxın bu şəkildədir. Bunlar hamısı radar diaqramlardır. Yəni, burada göstərilənlərin heç biri deyil. Keçdiyi növbəti suala. 12-də. Elektron cədvəldə A2, C2 diapazonuna uyğun olan diaqramın qurulması üçün A1 xanasına hansı tam ədəd yazılmalıdır? Deməli, A2, C2 diapazonu verilib. Baxın, bu diapazondur. Buradan biz deməli buna uyğun bir də ki qrafik verilib. 30, 35, 35% göstərilib. Əvvəlcə gəlin buradakı xanaları tapaq. A2, B2, bir də ki C2-ni tapaq. Çünki bizə bu diapazon lazımdır. İndi buradan əvvəlcə A2-ni tapıram. A2 nəyə bərabərdir? A2 bərabərdir. Yazılıb ki A1 üstə gəlsin B1 çıxılsın 4. A1 neçədir? Buradan bir də ki bu şəkildə ayrılıb bunlar. Yəni B1 xanasına 6 yazılıb, bir də ki C1 xanasına da 5 yazılıb. A2 bərabərdir A1 üstəyə B1 çıxılsın 4. A1-in qiyməti bilinmir. Bizdən bu xananın qiyməti soruşulur. Bu xananın qiyməti soruşulur. İndi ona görə buraya yazıram A1. A1 üzərinə gəlsin B1. B1 neçədir? B1 6-dır. 6 sonra çıxılsın 4. Nəyə bərabərdir? Bərabərdir A1 üzərinə gəlsin 2.
Sonra baxıram nəyə? B2-yə. B2 bərabərdir. 6 vurulsun A1, üstə gəl C1 bölünsün 5-ə. 6A1, A1 hələ ki bilinmir. Üzərinə gəlsin C1, C1 neçədir? 5-dir. 5 bölünsün 5. Bölünsün 5. Bunda yazdıq, bir də ki C2 qalıb. C2 bərabərdir nəyə? C2 bərabərdir. A1 üzərinə gəlsin 1, A1 bilinmir. A1 üzərinə gəlsin 1, vurulsun A1, çıxılsın 4. Bunların üçündə tapmış olduq. İndi, bu misalı yazmağın 2 dənə üsulu var. Birinci üsul odur ki, belə tapdıqdan sonra hamısını cavabları, variantları bir-bir qoyub yoxlaya bilərsiniz ki, hansı uyğun gəlir. İkincisi isə odur ki, indi mən sizə ikinci yolu ilə izah edəcəm, yəni əsl həll qaydası necədir. İkincisi isə odur ki, burada fikir versəz, 35-35 yazılıb. Yəni bu nə deməkdir? 35-35 yazılıbsa, bu deməkdir ki, bunlardan ikisi bərabərdir. Yəni, burada verilmiş A2, C2 diapazonu ki var. Bura hansılara aiddir? A2, B2, bir də C2 xanalara aiddir. Həmin xanalardan ikisində eyni ədəd yerləşib. Yəni, burada da 3 dənə hal yaranır. Ya A2 bərabərdir B2-yə, ya A2 bərabərdir C2-yə, bərabərdir C2-yə, ya da ki, B2 bərabərdir C2-yə. İndi bu 3 halı bir-bir qoyub yoxlayacağım. Birinci bu hal ilə başlayıram. Tutaq ki, A2 bərabərdir B2 götürürəm. Ona görə mən bu ikisini bərabərləşdirəcəm. Yazıram buradan, deməli, A1 üzərinə gəlsin 2 bərabərdir nəyə? 6A1 üzərinə gəlsin 5 bölünsün 5-ə. Bölünsün 5. Böl 5-ə o tərəf keçirsək olur 5A1 üzərinə gəlsin 10 bərabərdir 6A1 üzərinə gəlsin 5-ə. Buradan alıram ki, A1 bərabərdir 5. A1-in qiymətini 5 tapdıq və məsələnin şərtində nə verilmişdi? Deyilirdi ki, A1 xanasına hansı tam ədəd yazılmalıdır və mən artıq tam ədəd tapdım. İndi baxaq ki, bu bizim şərtimizi ödəyirmi? A1-i tapdıq, indi gəlin A2, B2, C2-ni də tapaq. Onda A2 nəyə bərabər olur? A2 bərabər olur. A2-ni burada yuxarıda vermişdim ki, A1 üstə gəlsin 2-dir. Yəni, 5 deyil, 2 etdi, 7-dir. Sonra B2 nəyə bərabərdir? Mən şərtdə qəbul etmişəm ki, A2 bərabərdir B2. Yəni, bunu bu düstura da qoyub yaza bilərsiniz. Buna yox, yuxardakı B2-nin düsturuna. Və burada qoyub yaza bilərsiniz. Və artıq qəbul etmişəm ki, A2 B2-yə bərabərdirsə, onda demək ki, B2-nin qiyməti də 7-dir. Bir dənə qaldı C2, C2-nin qiymətini tapmalıyıq. C2 nəyə bərabərdir? C2 bərabərdir. A1 üstə gəl 1, vurulsun, A1 çıxılsın 4. A1-in qiymətini mən 5 tapmışam. Yəni, 5 üzərinə gəlsin 1, vurulsun, 5 çıxılsın 4. Neçə edir? 6 vurulsun 1. O da bərabərdir 6-ya. Yəni, bunların qiymətlərini bu şəkildə tapdıq. Belə tapdıq. İndi baxaq görək, həqiqətən də bu ödəyirmi? Bunlar toplasaq, A2 üstəyə, B2 üstəyə, C2. Neçə edir? 7 üstəyə, 7 üstəyə, 6 edir 20. 20 edir. Və mən məsələn, 20-də bu 6-nı götürsəm, 20-də 6. Bu nə deməkdir? 5-ə vursa edir, 100-də 30. 100-də 30 edir. Və burada da 30% var. Yəni ki, digərlərini yoxlasaz, məsələn, 20-də 7. 20-də 7 götürsəz, o da edir, 5-ə vuranda 100-35 edir. Yəni, hamısı ödəyir. Hamısı ödədi, demək ki, A1-in qiyməti 5-imiş. Doğru cavabımız oldu A-bəndi. Artıq burada görürsünüz ki, A2-ni B2-yə bərabər edən kimi cavab çıxdı. Əgər cavab çıxmasaydı, onu götürəcəkdiniz ki, A2 bərabərdir C2-yə. O halda ödəməsəydi, götürəcəkdiniz ki, B2 bərabərdir C2-yə. Yəni, bu üç halı yoxlayıb cavabı tapırsınız. İndi burada bəxtimizdən ilə birinci götürdüyümüz əvvəlki düz çıxdı. Sonra 13-cü sualda elektron cədvəl diaqramı hansı diapozona əsasən qurulmuşdur? Burada mən nə görürəm? Görürəm ki, baxın, siz buradan baxa bilərsiniz ki, bu 9-dur, bu 9 uyğundur. Bunu götürə bilərsiniz, 8-dir məsələn. Buna götürə bilərsiniz ki, tutaq ki, 7-dir. Əslində, bunu belə götürmək düz deyil. Nəyə görə düz deyil? Çünki bu şkalada, baxın, bu hissə yuxarıda verilib. Yəni, bu yuxarıda olduğu üçün mən nəyə baxıram? Buna baxıram. 1, 2, 3, 4. Demək ki, bunun üzərinə yazıram 4. Burada 1, 2, 3, 4, 5.
Bunun üzerine 5 yazdım. Burada ise 1, 2, 3, 4, 5, 6. Bu da 6'dı. Yani 4, 5, 6 görürüm burada. Yukarıya da fikir verirseniz burada 4, 5, 6 var. Bu da hansı diapazondu? A2, C2 diapazondu. A2, C2 diapazonu doğru cevabımız oldu. A variantı. Sonra növbəti suala bakırız. A1, A5 diapazonu esasında kurulmuş diagram ayrılmış hissəsinə hansı xana uyğun gəlir? Burada mən nə görürəm? Burada faiz, burada 30% yazılmalıdır, 30%. Sonra burada yazılıb 14%, 12%, bir də ki 34%. Belə görünüşünə görə də bilə bilərəm ki, hansı böyükdür yəni. Ən böyüyü nədir? Ən böyüyü 17-dir. Gəlin üzərindən yazaq. Deməli, ən böyüyü 17-dirsə, onda burada olmalıdır 17. Yox, bir dəqiqə. Aha, burada 30 yazıb, burada 34 yazıb. Sonunda 17 bura gedəcək. Burada oldu 17. Sonra ikinci böyüyü 15'ti. Ona göre de bura olur 15. Üçüncü böyüyü hansıdır? Bura yazılıb 14. Üçüncü böyüyü oldu 7. 7 bura getdi. Sonra 12% növbəti böyüdü. Burada yazılıb 10%. Deməli bura getdi 6, bura da getdi 5. Belə indi bizdən nə soruşur? A1, A5 diaqramın ayrılmış hissəsinə hansı xana uyğun gəlir? Yəni bunu soruşur bizdən. Ayrılmış hissəsi 7'dir. 7 harda verilib? A1'de verilib. A1 doğru cevabımız oldu. B variantı. Sonra 15. sualda. Baxın bunu necə təyin etməliyik? Deməli burada nə verilib? Verilib birinci xanda. Baxın bunların tutduqları yer verilib. Yəni bu da balına görədir. Kim çox bal toplayıbsa onun da yeri ən yüksəkdədir. Sonra iştirakçıların adları verilib. B sütununda Nihat, Sinan vs. C sütununda onların xalları verilib. Belə deyək də balı verilib. D sütununda düz sayı verilib. Y sütununda isə səhv sayı verilib. İndi məsələnin şərtinə diqqətlə baxaq. Deyilir ki, bunlar verilib. Diapazon əsasında diaqram qurulmuşdu. Lakin printerdə olan texniki qüsurla bağlı cədvəlin bəzi xanalarında olan məlumatlar çap edilmir. Fikir verirsiniz, mən görürəm ki, bu hissə boşdur, bura boşdur və bu hissələrdə də heç nə yoxdur. Yəni burada 5 dənə yer boşdur. Sonra şagirdin bütün sualları cavablandırdığını nəzərə alaraq xanalar və onların qiymətləri arasında uyğunluğu müəyyən edir. Baxın, bu məqam çox önəmlidir. Bütün sualları cavablandırır. Bu deməkdir ki, onun boş buraxdığı sual yoxdur. Yəni boş qoyduğu sual yoxdur. Buna görə də biz əslində sualların sayını təyin edə bilərik. Baxın, burada deyir ki, 30 dənə düzü var. 2 dənə səhv var və bunun boş buraxdığı olmadığı üçün demək ki, sualların sayı 32-dir. 32 dənə sual var. 32 dənə sual varsa, onda buradan belə çıxır ki, baxın, bunun əgər 24 düz olubsa, 32-dən çıxır 24-ə etdi 8. Demək 8 dənə səhv olub, çünki boş buraxdığı yoxdur. Burada da eyni qaydada 16 dənə düzü varsa, 32-dən çıxıram 16-nı, bura neçə olur? 16. Demək ki, bunda 16 dənə səhv var, 16 dənə düz var. İndi buradakı diaqram deyir ki, buradakı diapazonlardan hər hansı birinə uyğun gəlir. Mən bilmirəm hər iki hansı diapazondur. Sadəcə olaraq ədədləri fikir verirsiniz. Bura 2-dir, bura 6-dır, baxın, bura 8-dir, bura 12-dir, buradakı 16-dır. Fikir verirsiniz. Bu nəyə uyğun gəlir? Baxın, bu hissəyə uyğun gəlmiş olur. Buradan belə çıxır ki, bu diaqram, baxın, bu diapazon əsasında qurulub. Buradan belə çıxdı. İndi bunu tapmış olduq. İndi bizdən baxaq ki, nələr soruşulur. Ona diqqət yetirək. Bizdən soruşulur D3 xanası. D3 xanası hansıdır? D3. Aha. Baxaq, bir də baxaq. Nə deyilir? D3 deyilir. D3-ün qiyməti soruşulur. Buradan fikir versəz, ilk baxışda belə görsənə bilər ki, baxın, D3 xanasını gəlin. Burada işarə edim. D3 bu hissədir. Aha, D3. D3 buradır. Bizdən D3 mi soruşulurdu? Bir də baxaq. D3, Y4, bir də ki, D5. Aha. Deməli, D3. Deməli, burada gələn variantlara baxaq ki, bizdən əslində nə uyğunluq tələb olunur. Burada məsələn D3 xanası
dolu olarla bizden deyir ki, xanasının qiyməti soruşulur. Bizim xanamız hansıdır? Aha, burada belə baxmalıyıq. Demək, burada yer yazılıb. Mən bu hissəsini görmədim. Mən yer yazılıbsa, bu bizim birinci xanamızdır. Biz nömrələməyə bu cür baxmalıyıq. Yəni, bu 2-dir, bu 3-dür, bu 4-dür, bu 5-dir, bu da ki 6-dır. Yəni, bu şəkildə baxmaq lazımdır. Ona bizdən D3-ü soruşursa, D3 elə bu hissədir. Yəni, siz buradan baxmayın ki, bunun qarşısında 2 yazılıb. Çünki bir dənə xanana orada yer sözü 2 yazılıb. O, yəni, əslində o birdən başlamalıdır. Yəni, burada bizdən D3-ü soruşursa, bu xananı soruşur. Burada işarə etdiyim bu xana. İndi, həmin xananı tapmaq üçün nə edirik? Gəlin, bunları yazdıqlarımı buradan silim, səliqə ilə yazın. Deməli, aha, biz dedik ki, burada 24-ün qarşısında 8 tapmışdıq, burada da ki 16 tapmışdıq. İndi gəlin, digərlərini də tapaq. Bu demək ki, dedik ki, Y sütununa aiddir bu diaqram. Y sütununa aid olduğu üçün ikinci burada 6 görürəm. Demək ki, bu hissəyə olacaq 6 və digər hissə 16-dan əvvəldir nə var idi? 16-dan əvvəl 12 var idi. 12. Demək ki, bu hissədə də olacaq 12. Və sualların sayını da bayaq tapmışdıq ki, 32-dir. Sualların sayı 32-dirsə və bunun boş buraxdığı yoxdursa, demək ki, bu hissəyə də nə yazacam? Bura yazacam 26. Daha sonra bura yazacam 20 və bunlar əsasında siz artıq bunu da tapa bilərsiniz. Yəni 30 düz, 300 baldı, 24 düz, 240 baldı, 16 düz, 160 baldı. İndi bizə cavabı tapmaq üçün bunlar lazım deyil. İndi nə deyir? Deyir ki, D3 xanası. D3 xanası. D3 xanası hansıdır? D3 xanası, baxın, budur. Burada 2 yazılıb. Amma dediyim ki, nömrələmə yerdən başlayaraq, birdən belə saymalıyıb. Ona görə D3 xanası buradakı ikinci sıradakı olacaq. D3 xanasının qiyməti oldu 26. 26 yəni nə olur? Deməli, 26 ardadır. 1 oldu, 1. Sonra Y4 soruşulur. Y4-ə baxırıq. Y4. Y4 budur. Yəni, buradan belə gəlirik. Y4, 8-dir. Deməli, 8 harada verilib? A. Bura oldu A. Sonra D5 deyir. D5. D5 hansıdır? D5 yenə buradan getdiyimiz üçün D5 olacaq bu 20. D5 oldu 20. 20-də D-də qeyd olunub D. Sonra Y6 deyir. Y6 deyirsə, demək ki, baxın, bura 6-dır, buradan gedirik. Y6 oldu 16. Y6 oldu 16. Aha. 16-ya baxa. 16 C-də qeyd olunub. Bura oldu C. Və deməli, bu şəkildə tapdıq. Hamısı tapılmış oldu. Yəni, B, A, D, C şəklində. B, A, D, C. Doğru cavabımız oldu D variantı. Bir də təkrar edirəm ki, orada siz, deməli, sətirlərin nömrəsinə baxanda bura ilə baxmamalısınız. Xananı bu hissə ilə seçməlisiniz. Yəni, bir yuxarıdan, yer sözündən başlayacaq. Ondan sonra gəldik 16-cı suala. 16-cı sualda yenə cəmləri tapmalıyıq. Yəni, hər bir xananın qiymətini tapmaq lazımdır. Birinci tapıram nəyi? Yəni, bizə nə verilib? A2, C2 diapazonu verilibsə, A2, C2 diapazonuna daxil. A2, B2, 1-2, C2. Əvvəlcə gəlin A2-nin qiymətini tapaq. A2 nədir? Yazıram buradan. A2 bərabər nəyə? Sum A1, C1 diapazonu. A1, C1 diapazonunda baxın bu hissədir. Biz C1-in qiymətini bilmirik. A1 ilə B1-i toplasam edir 24, 9-dəyə 15, 24. 24 üzərinə gəlsin C1. Burası belə. Sonra B2 nəyə bərabərdir? B2 bərabərdir. B1 çıx A1 bölünsün 3, üzərinə gəlsin C1. B1 ilə A1-in fərqi 15 çıxılsın 9, edir 6. 6 bölünsün 3 etdi 2, üzərinə gəlsin C1. 2 üzərinə gəlsin C1. Bura oldu. Sonra C2 neçədir? C2 bərabərdir. B1, C1 diapazonu deyir. B1, C1 diapazonu ilə bu hissədir. Yəni 15 üzərinə gəlsin C1. 15 üzərinə gəlsin C1, üzərinə gəlsin 20. Neçə idi? 35 üzərinə gəlsin C1. Hamısını tapmış olduq. İndi bizə deyir ki, C1-in qiyməti neçədir? Və mən burada görəm ki, yazılıb 50%, 32%, belə ki 13%. Demək ki, biri yarısı olmalıdır burada. Biri hansınsa yarısı olmalıdır. Buradan da belə çıxır ki,
Yəni, cəmin yarısı olacaq burada gördüklərinizdən biri. Onu necə tapacağıq? Deyə bilərsiniz ki, bəs necə tapırıq? Fikir verirsiniz, burada hansı toplamadır? Və C1, C1, C1. C1-in üzərinə nəsə gəlmişik. Ən böyüyü hansıdır burada? C1 üzərinə gəlsin 35-dir. Yəni, C1 üzərinə gəlsin 35, bu 50%-dir. Buradan belə çıxır, bu 50%-dir. Onda belə çıxır ki, bu ən balacadır. C1 üzərinə gəlsin ki, çünki nədir burada? Aha. C1-in qiymətinin nə olmasından asılı olmayaraq, yəni müsbət qiymətli, mənfi qiymətli və s. Həmişə C2, baxın, C2 digərlərindən böyük olacaq. Mən buradan belə çıxır ki, B2 nədir? B2 13%-dir. Onda C1-dəki, budakı bizim 32%-imizdir. İndi mən bunu 50%-ə bərabər götürüb buradan cavabı tapa bilərəm. Yazıram ki, ümumi cəmimiz neçədir? Deməli, ümumi cəmi toplayıram. Yəni, bunların cəmini tapıram. Yəni, 24 üzərinə gəlinsin C1. Sonra üzərinə gəlinsin 2 üzərinə gəlinsin C1. 2 üzərinə gəlinsin C1. Sonra üzərinə gəlinsin 35 üstə gəlinsin C1. Və 35 üzərinə gəlsin C1. Buna böldükdə nə alırıq? Alırıq %50. %50. İndi mən %50-ni yazıram 2-də 1 şəklində. 2-də 1. İndi buradan gəlin tənasibimizi həll edək. Burada nə alınır? 35 üstə gəlsin C1. Burada aşağıda alınıb 24 üstə 2. 26. 26 üstə 35 neçədir? 61. 61 üzərinə gəlsin, 3 dənə də C1 var. 3 C1 bərabərdir 2-də 1-ə. Buradan bunların biz demək çarpaz vursaq, alırıq ki, 61 üzərinə gəlsin, 3 C1 bərabərdir nəyə? 70 üzərinə gəlsin, 2 C1-ə. Buradan da C1-in qiymətini tapmış oluruq ki, C1 bərabərdir neçəyə? 9-a. C1-in qiyməti 9-dur. C1-i tapdı. Bizdən elə C1-in qiyməti soruşulurdu. Doğru cavabımız oldu. D variantı. Növbəti suala baxırıq. Bu sualda nə verilib? B1 xanasında yazılmış düsturu D1, D2, D3 xanalarına köçürülmüşdür. Əvvəlcə gəlin buradan B1-in qiymətini tapaq. B1-ə nədir? A1 üstə gəl, A3 üstə gəl 5. A1 neçədir? 2-dir. Sonra A3 3-dür. Bir də ki, üzərinə gəlsin 5. Aha, 2 üstə gəl, 3 üstə gəl, 5 edir 10. Artıq biz B1-in qiymətini tapdıq ki, 10-dur. Ona görə B1-in üzərinə yazacağım 10. Yəni, burada artıq qaranlıq bir məqam qalmadı. İndi nədir? İndi deyir ki, bu B1-dəki düsturu, bu düsturu biz köçürməliyik hara? Köçürməliyik D1, D2, D3. Yəni, bu hissəyə köçürməliyik. İndi gəlin buradan mən bunu onun üstündən yazım ki, yəni belə düstur aydın görünsün sizə. Aha. İndi gəlin bir-bir bunların qiymətlərini tapaq. Əvvəlcə tapmalıyıq D1-i. D1 nəyə bərabərdir? D1 bərabərdir. Siz yəni ki, əvvəlki bölmədən artıq bilirsiniz ki, düsturları necə köçürürük. Dollar A1, dollar olan hissəyə toxunmuruq. Bilək ki, birinci sətirdir, yəni sətir dəyişmədiyi üçün buradan bura keçəndə mən sətir dəyişməyəcək. Dollar A1 üzərinə gəlsin C, dollar 3 üzərinə gəlsin 5. Bu şəkildə olacaq. Nəyə görə C yazdım bura? Fikir verirsiniz, yenə dollar toxunmadım. C ona görə yazdım ki, əgər biz B-dən D-yə keçiriksə, B-yə D-yə keçirsə, demək ki, bu düsturdakı A-nəyə keçəcək? Düsturdakı A-da C-yə keçəcək. Sonra, indi D-2-ni tapırıq. D-2 nəyə bərabərdir? D-2 olanda artıq bu düsturu aşağıya sürüşdürməliyik ki, D-2 ilə D-3-ü tapa bilək. Sürüşdürsək, yenə D dəyişmədiyi üçün yenə qalır dollar. Bu dəfə A1 yox, A2 olur. Çünki ikinci sətrə keçirik. A2 üzərinə gəlsin C, dollar 3. Burada 3-ün qarşısında dollar olduğu üçün buna toxuna bilmirəm. Üzərinə gəlsin 5. Sonra D3-də eyni qayda ilə bir dənə burada A3 olacaq. Dollar A3 üzərinə gəlsin C, dollar 3 üzərinə gəlsin 5. Tapdıq. İndi isə gəlin bunların qiymətlərini hesablayaq. Bərabərdir nəyə? Göylə yazım. Bərabərdir, bərabərdir, bu da bərabərdir. Deməli, A1 neçədir? 2-dir. Bəs C3 neçədir? C3-ün qiyməti 4-dür. 4.
Yəni bu sütun üzrə gedirik. 2 üzərinə gəlsin 4, üzərinə gəlsin 5. Belə olacaq. O birinin qiyməti A2-dir burada. A2 neçədir? A2 də 2-dir. 2 üzərinə gəlsin 4, üzərinə gəlsin 5. Sonra A3 neçədir? A3 3, 3 üzərinə gəlsin 4, üzərinə gəlsin 5. Bərabərdir 11-ə. Bu da bərabərdir 11-ə, bu da bərabərdir 12-yə. Bunların qiymətlərini hesablamış olduq. İndi bizə nə deyir? Hansı diapazon əsasında qurulub? Mən bunların qiymətlərini tapdım. 11, 11, 12. Buranı tapdım mən. İndi burada fikir verirsiniz. Aha. Gəlin bunların qiymətlərini yerinə yazaq. Sonra baxaq ki, hansına uyğun gəlir. 11, 11, bir dəki 12. 11, 11, bir dəki 12. Diyaqrama fikir verirsiniz. Burada 2-dir. Burada 4-dür. Burada isə 12-dir. 2, 4, 12 lazımdır bizə. 2, 4, 12 hansı hissədir? Baxın bu hissədir. Bu da hansıdır? B3, D3. B3, D3. Doğru cavabımız oldu C variantı. Sonra 18-ci sual. Bu da lap sadə bir sualdır. Nədir? A7, D7 diapazonuna daxil olan hər bir xanaya natural ədəd yazılmış və xanaların qiymətləri diaqram vasitəsilə ifadə olunub. Deməli, cəmi deyir ki, 200-dür. Cəmi 200-dürsə, nədir? Xanaların qiymətləri cəmini 200-ə bərabər olduğunu nəzərə alaraq, ən böyük ədəd yazılmış xananın qiymətini təyin edin. Bizdən ən böyüyü soruşur. Ən böyük ədəd. Ən böyüyü hansıdır? Burada görürsünüz ki, 40%-dir. Yəni, bunların əgər cəmi 200-dürsə, 200-dürsə, onda mən 200-ün 40%-ini tapsam, elə bizim ən böyük ədədimiz alınmış olacaq. Bunları ixtisarlayıram. 80. Aha. Doğru cavabımız oldu. 80. Sonra keçdiyi 19-cu sualla bu hissələr silək. Bunlar bizə mane olmasın. Nə deyilir 19-cu sualda? Yenə fraqment verilir. Baxın, mən görürəm ki, 25, 25, 50. Yəni bizim üçün bu tam mükəmməl şəkildə paylaşdırılıb. İndi bunu həll etmək üçün təbii ki, əvvəlcə bu A2, B2, bir də ki, C2-nin qiymətlərini tapmalıyıq. Çünki bu diaqram A2, C2 əsasında qurulub. Baxaq, A2-nin qiyməti nəyə bərabərdir? A2 bərabərdir. A2 yazılıb B1 üstəgəl, C1 üstəgəl 3. B1 neçədir? B1 4-dür, C1 3-dür, 4 üstəgəl 3 etdi 7, 7-nin üzərinə 3 gəlirik. Neçə etdi? Etdi 10. Bunu tapdıq. Sonra B2-ni tapmalıyıq. B2 nəyə bərabərdir? Deyir B1. Yəni B1 neçədir? 4-dür. Vurulsun. C1 neçədir? C1 3-dür. 3 üzərinə gəlsə B1 neçədir? B1 4-dür. Çıxılsın 2. Bərabərdir neçəyə? 5 vurulsun 4, 20-yə. Sonra indi gəlin C2-ni hesablayaq. C2 bərabərdir 2 vurulsun. Nə? A1 üzərinə gəlsin B1. B1 neçədir? Yəni A1-i bilmədiyimiz üçün bizdən A1 soruşur, ona görə A1 yazdım. Sonra üzərinə gəlsin B1 4-dür. Çıxılsın 3. C1-imiz 3-dür. Çıxılsın 2. Nəyə bərabərdir? Bərabərdir. Baxın, bilmirik nəyə bərabərdir. Amma əslində isə bilirik. Bu 50%-dir. Mən görürəm ki, bu ikisi bir-birinə bərabərdir. Bu isə 50%-dir. 50% isə deməli bu 20-dir. Onda bu ikisi də 10-dur. Bu ikisi 10-dursa demək ki, bunun da qiyməti 10 edəcək. Buradan nəticəyə gəldik. Deməli mən asanlıqla buradan A1-i tapa bilərəm. A1 nəyə bərabərdir? 12 bölünsün 2, 6, 6 çıxılsın 1, 5. Doğru cavabımız oldu. A1-in qiyməti 5-ə bərabərdir. Sonra növbəti 20-ci suala baxırıq. Gəlin bu hissələri təmizləyək. Nə deyilir? Deməli, elektron cədvəl verilib yenə. Deyilir ki, A2, D2 diapazonu, A2, D2 diapazonu budur. Buna uyğun bir dənə diaqram qurulub. Yenə buradakıların qiymətlərini hesablamaq lazımdır. Gəlin hesablayaq. A2 nəyə bərabərdir? A2 bərabərdir. Yazılıb A1 üstəgəl B1 çıxılsın D1. A1-in qiyməti neçədir? A1-in qiyməti 4-dür, 4. Sonra B1-in qiyməti neçədir? 5-dir. 4 üzərinə gəlsin 5, çıxılsın D1. D1 neçədir? D1-in qiyməti 2-dir. Çıxılsın 2 bərabərdir neçəyə? 7-yə. Sonra tapırıq B2-ni. B2 nəyə bərabərdir? B2 bərabərdir. B1 vurulsun D1.
B1 vurulsun D1. B1'in qiyməti 5-dir, D1'in qiyməti 2-dir. 5 vurulsun 2, sonra çıxılsın 5. Nəyə bərabərdir? 5-ə. Sonra tapırıq C2'nin qiyməti bərabərdir. B1 çıxılsın D1. B1'in qiyməti 5-dir, D1'in qiyməti 2-dir. 5 çıxılsın 2, bərabərdir 3-ə. Bunları tapdıq. İndi gəldik D2-yə. D2'nin qiyməti nəyə bərabərdir? B1, C1 diapozonu deyir. B1, C1 diapozonu elə 2 dənə xanadır burada. B1, bir də ki, C1 xanasıdır. İndi yazıram B1, yəni 5 üzərinə gəlsin. C1-i bilmirəm, bizdən elə sualın şərtində C1 soruşulur. Bölünsün 2. İndi bu nəyə bərabərdir, bunu bilmirəm. İndi gəlirik diaqrama. Diaqramdan görürəm ki, bu A2-dir, çünki 7-yə bərabərdir. Sonra 5, bu B2-dir. Bunu da görürəm. Bu da getdi. Bu da ki 3. Bu da ki C2-dir. Bu da C2-dirsə, C2-dirsə, yəni bir dənə bu hissə qaldı. Bu hissə qalıb, bunun da qiyməti 4-dür. Yəni bunu bəri başdan da belə baxa bilərdiniz. Mən sadəcə olaraq belə hesabladım ki, sizin üçün daha aydın olsun. Yəni burada ardıcıllıqla düzülüb onsuz da. Bərabər nəyə? 4-ə. Qiymətini götürdüm ki 4-dür. Buradan C1-i tapsaq, C1 bərabərdir 3-ə. Doğrucağımız oldu 3. Sonra növbəti sual. Növbəti sualda nə deyilir? Aha, yenə verilib və görürsünüz, 25% şəklində bölüşdürüb. Yəni 4-də 1, 4-də 1 bu şəkildə ayrılıb. İndi mən buradan yenə diapozon verilib bizə. Hamısını, yəni A2, B2, C2, D2. Bunların qiymətlərini hesablamalıyam. A2-nin qiyməti nəyə bərabərdir? A2 bərabərdir. A1 vurulsun. A1 neçədir? 5-dir. 5 vurulsun. A1 üstə gəl C1. A1 yenə 5-dir. Üzərinə gəlsin C1 neçədir? 4-dir. 4 sonra çıxılsın 1. Neçədir? 45 çıxılsın 1, 44. A2-ni tapdıq. İndi tapırıq B2-ni. B2 nəyə bərabərdir? B1 vurulsun B1. Yəni 7 vurulsun 7. Çıxılsın A1 neçədir? 5-dir. Bərabərdir 44-ə. Yəni hamısının qiyməti belə getsə, 44 olacaq, çünki hamısı bərabərdir. Yəni istəyirsə sizə C2-ni də hesablayaq. C2 nəyə bərabərdir? C1. C1 neçədir? 4-dür. 4 sonra vurulsun A1 üstə gəl B1. A1 neçə idi? 5 idi. B1 isə 7. 5 üzərinə gəlsin 7 çıxılsın. Çıxılsın 1 bərabərdir nəyə? 44-də yenə sonra gəldi D2-yə. D2 də bərabərdir. C1 vurulsun D1. C1 neçədir? C1 4-dür. 4 vurulsun D1. Neçədir? D1-i bilmirik. D1-i bilmirik. Yazıram D1. Sonra üzərinə gəlsin. A1 üzərinə gəlsin B1. Üzərinə gəlsin 5. Üzərinə gəlsin 7 bərabərdir. Nəyə? İndi nəyə bərabərdir? Təbii ki, 44-də bərabərdir. Çünki hamısının qiyməti bərabər olmalıdır. Aha, tapdıq ki, 44-dür. Əslində, siz birinə görə də tapa bilərdiniz. Yəni, burada mən ikisini artıq hesablamışam. Heç bunları hesablamaya ehtiyac yoxdur. Sadəcə hesabladım ki, sizə aydın olsun. Belə, indi buradan tapırıq. D1 nəyə bərabərdir? D1 bərabərdir. 44 çıxılsın. 12, 32. Bölünsün 4, 8-ə. D1-in qiymətini tapmış olduq ki, 8-dir. Sonra növbəti sual. Burada yenə qiymətləri tapmaq lazımdır. A2. A2 bərabərdir nəyə? Burada deyir sam A1, C1. A1, C1 diapozonu hansıdır? Bu diapozondur. Yəni C1-in qiyməti bilinmir. C1 soruşulur bizdən. 9 üzərinə gəlsin 15. Üzərinə gəlsin C1. Nəyə bərabərdir? Bu sual əslində yuxarıda var idi. Baxın, bu sual, bu 22-ci sual yuxarıda bir sual var idi. 16 nömrəli sual. Bu 16 nömrəli sual ilə eynidir. Aha, bərabərdir 24 üzərinə gəlsin C1. Sadəcə olaraq təkrar suallar açıq sual şəklində. Sonra B2 nəyə bərabərdir? B2 bərabərdir, deməli, 15 çıxılsın. Yəni bizim B1-imiz 15-dir çıxılsın. A1-də 9-dur. 9 bölünsün 3. Bölünsün 3 üzərinə gəlsin C1. O da nəyə bərabərdir? Bərabərdir 2, deməli 6 bölünsün 3, 2 üzərinə gəlsin C1. Sonra C2-nin qiyməti bərabərdir. B1, C1 aralığı deyirsə, B1, C1 aralığı ilə B1 ilə C1 xanalarının özləridir. 15
üzerine gelsin C1. C1 sonra üzerine gelsin 20. O da beraber neye? C1 üzerine gelsin 35'e. C1 üzerine gelsin 35. Bunların hamısının qiymətlərini tapdıq. İndi nə deyilir? Hansısa biri 50%-dir. Təbii ki, fikir versəz, nə yazmışam burada? C1, yəni hamısında, bunların hamısında C1-in üzərinə nəsə gəlirik. C1 üstə gəl 35 ən böyüdür. Buradan belə çıxır ki, C1 üstə gəl 35, bu 50%-dir. 50%-dir. İndi buradan mən demək ki, tənliyi qura bilərəm. Tənliyi qursaq, ümumini, yəni ümumi nədir? Hamısını toplayıram. 24 üzərinə gəlsin C1. Sonra üzərinə gəlsin 2 üstə gəl C1. 2 üstə gəl C1. Üzərinə gəlsin C1 üstə gəl 35. C1. Üstə gəl 35. Və surətdə də yazıram C1 üzərinə gəlsin 35-in. Nəyə görə belə yazdım? Yəni, birinin C1 üstə 35-in ümumiyyə nisbətini tapıram. C1 üstə 35 ən böyük olduğu üçün, yəni bu etməlidir %50. Bu %50-dir. Nə bunu hesablamaq lazımdır. Tənliyi də hesablasanız, bunu əslində mən yuxarıda hesablamışdım. Yəni, buradan alınır nə? C1 üzərinə gəlsin 35. Məxricdə olur 3C1 üzərinə gəlsin. Toplasaq, deməli, 24 üstə 26 üstə 35, 61. 61 bərabərdir. 150-dəki 2-də 1 edir. Onu da hesablasaq, C1 neçə olacaq? C1-in qiyməti 9. C1-in qiyməti oldu 9. Yəni, 22-də doğuracağımız oldu 9. Sonra keçdi 23-ə. 23-də nə deyir? Bu da bir qədər çətin tipli suallardan biridir. Nisbətən çətin olduğu üçün bizə bir qədər yer lazım olacaq. Ona görə buraları silək. Əvvəlcə, digər suallarda olduğu kimi bunları hesablamaq lazımdır. Bizə diapazon verilib. A2, C2 diapazonu. Bu diapazondur. İndi bunun qiymətlərini hesablamaq lazımdır. A2 nəyə bərabərdir? A2 bərabərdir. Deyir B1. B1-in qiyməti verilib burada 2A1 üstə gəlsin 9. Ona görə yazıram. 2A1 üzərinə gəlsin 9. Üzərinə gəlsin 2 vurulsun C1 deyir. 2 vurulsun C1-in qiyməti də 2-dir. Sonra bölünsün 3. O da nəyə bərabərdir? Bərabərdir 2A1 üzərinə gəlsin 13 bölünsün 3. Buna 2 saxlayırıq. Sonra verilib B2-nin qiyməti bərabərdir 36-ya. Bunda saxlayıram. Gəldi C2-yə. C2 də bərabərdir C1 üstə gəl A1-ə. Yəni C1-in qiyməti neçədir? 2-dir. 2 üzərinə gəlsin A1. İndi biz belə bir vəziyyətə düşmüşük və buradan yəni heç nə alınmır. Nəyə görə alınmır? İndi baxmalıyıq diaqrama. Diaqramda nə görürük? Görürük ki, burada belə bir böyük hissə var və bu hissələrdə, baxın, bu hissələrdə bir-birinə bərabərdir. Bu ikisi bir-birinə bərabərdir. Fikir versəz, bərabər ayrılır. Bunların bərabərliyindən istifadə edə bilərik. Burada hansı hallar yaranır? Hansı hallar yaranır? Bir o hal ola bilər ki, A2 bərabərdir B2-yə. Bir o hal ola bilər ki, B2 bərabərdir C2-yə. Bir də ola bilər ki, A2 bərabərdir C2-yə. Üç dənə hal ola bilər. Üçünü də yoxlamaq lazımdır. Yəni, üçündən biri düz olmalıdır. Bir də burada nə şərt verilib? A1 tam ədəddir. A1 tam ədəddir. Bu şərtdə yadda saxlamalıyıq. İndi, əvvəlcə nəyi götürürəm? Əvvəlcə götürürəm ki, A2 bərabərdir B2. Bu halın doğru olub-olmadığını yoxlayacağım. İndi, baxın. A2-nin qiymətini tapmışıq. 2A1 üstə gəl 13 bölünsün 3-ə. Əvvəlcə götürürəm ki, gəl ayrıca yazaq. Birinci götürürəm ki, tutaq ki, A2 bərabərdir B2-yə. Bu halı götürsək. Yazıram 2A1 üstə gəl 13, 2A1 üzərinə gəlsin 13, bölünsün 3, bərabər olmalıdır nəyə? B2-yə, yəni 36-ya. 36-ya bərabər olmalıdır. Buradan alıram ki, 2A1 üzərinə gəlsin 13, bərabərdir 108-ə. Buradan artıq 2A1 nəyə bərabərdir?
Demek artık görürüz ki A1 tek, yani burada teke bölünmür. Teke de ikiye bölünmür. Aha, demeli. Oldu 95. Ve A1'i de tapsa A1 beraberdi 95 bölünsün 2. Böyle bir şey aldı. Bize ise şərtlidir ki A1 tek edə. Daha doğrusu A1'in qiyməti tam ədəddir. A1 eğer tamdırsa, onda demek ki bu variant ödənmədi. Bunun üzerinden xətt çəkirəm ki, bu yoxdur. Dediğim ki, bu tip misallar ümumiyyətlə yoxlama misallardır. Bir-bir yoxlayıb tapmaq lazımdır. Keçdik ikinci fərziyəmizə. İkincidə demişik ki, B2 bərabərdir C2'ye tutaq ki. İndi B2 ilə C2'ni bərabərləşdirirəm. Yazıram ki, 2 üzərinə gəlsin A1. 2 üzərinə gəlsin A1. Bərabərdir 36'ya. Buradan alıram ki, nə? Alıram ki, A1 bərabərdir 34'e. Və görürsünüz, A1'in qiyməti tam ədəd alındı. Tam ədəd alındı. Və biz de dedik ki, nədir? B2'ni C2'ye beraber götürmüşük. B2 C2'ye beraber isə, gəl buradan tapaq bir-bir. Əvvəlcə A2'nin qiymətini tapaq. A2. A2 nəyə bərabərdir? A2 bərabərdir. 2 vurulsun A1, yəni. Gəl buradan yazaq. 2 vurulsun 34, üzərinə gəlsin 13. 13 bölünsün 3. Neçədir? Deməli, 2 vurulsun 34, 68 üzerine gelsin 13, 81 bölünsün 3, 27. A2'nin qiymətini tapdıq, gəlin B2'ni tapaq. B2 nəyə bərabərdir? B2 bərabərdir, deməli, 36'ya artıq burada verilir B2. C2 bərabərdir, C2 de dedik ki, nədir? C2 de B2'ye bərabərdir, ona göre bu da 36'dır. Aha, çünki B2 bərabərdir, C2 götürmüşük. Demek 27, 36, 36 aldım cevabı. 27, 36, 36. Bu da görürsünüz ki, bizim şartımızı ödəmir. Neye göre ödəmir? Çünkü bu hissələr çok balacadır. Bu isə böyüdür. Tək olan isə böyüdür. İndi burada belə alınıb ki, 27, 36'dan kiçiydi. Aslında belə olmaz. Demek ikinci versiyamızda ödənmədi. Bunu da üzerinden xətt çəkirəm. Gəldik üçüncü versiyaya. Üçüncü versiya üçün nədir? Üçüncü versiya üçün artıq bir dənə variantımız qaldı ki, A2 bərabərdir C2 olmalıdır. Yazıram ki, A2 bərabərdir C2. Nəyə görə bərabər götürürəm soruşsunuz? Çünki bu pie chartdakı, demək, iki hissə bərabər ayrılıb, oradan bilirəm ki, bərabərdir. Bunu götürür ki, A2 bərabərdir C2. A2-nin qiyməti neçədir? Yazıram burada. Burada bayaq tapmışdıq. 2 A1 üzerine gelsin 13 bölünsün ne? Bölünsün 3 beraberde C2'nin ne tapmışıq? C2'nin kıymeti 2 üzerine gelsin A1'dir. Aha, 2 üzerine gelsin A1. 2 üstüne gelsin A1. Bu tənliyi həll etsək her tarafını 3'e vururuq. 2 A1 üzerine gelsin 13 beraberdir. 6 üzerine gelsin 3 A1. Buradan A1'i tapsam A1 beraberdir neye? A1 bərabərdir 7 aldım. A1 bərabərdir 7. İndi A1 bərabərdir 7-dirsə, gəlin nəyi tapaq? Gəlin bir-bir indi 7-ni qoyub yoxlamalıyıq ki, bu həqiqətən bu çartı ödəyəcək ya yox. Bizə lazımdır A2, B2, C2-nin qiymətləri. Yazıram buradan A2 nəyə bərabərdir? A2 bərabərdir bu düsturdan. Haradaydı bu? Bu tərəfdə tapmışdım. Yəni burada qoyub qiymətini yoxlamalıyıq. A2 bərabərdir 2 vurulsun, nə? 2 vurulsun A1, yəni 7, üzərinə gəlsin 13, bölünsün 3. Neçədir? Deməli, 14 üzərinə gəlsin 13, 27, bölünsün 3, 7, 9. Bu 7, 9. Sonra biz nə götürmüşük? Biz götürmüşük ki, bu şərtdə. Yuxarısına fikir verirsiniz. A2 bərabərdə C2 götürmüşük. Demək ki, C2'nin də qiyməti nə olacaq? C2 də bərabərdir 9 olacaq. B2'nin də qiyməti verilib. B2 də bərabərdir 36'ya. Baxın, ödəmiş oldu. Demək ki, A1'in qiyməti 7'dir. A1'in qiyməti 7'dir. Belə. İndi. Nəyə görə ödədi bu? İndi bunu izah edəcəm. Çünki, baxın, 9, 9, 36. 36 daha böyük alındı. Bayaq da biz bərabərləşdirmişdik bayaqkindən. Ama burada 2'den 36 alınmışdı, bir dənə 27. Halbuki 2'den
Kirən alınan o parça balaca olmalıdır. Burada görürsünüz, kirən 9 alınıb, balaca parçalar bir dənə 36 böyük alınıb. Demək ki, A2-nin qiyməti oldu 7. Daha doğrusu A1-in qiyməti oldu 7. Sonra, dedim ki, məsələn, buradakı ən çətin suallardan biri bu idi. Yəni, bu bölməyə aid, mən deyərdim ki, ən çətin sual bu idi. Sonra, keçdiyin sonuncu suallar. Sonuncu sualda nə deyilir? Yenə uyğunlaşdırılıb. Bu da bir qədər çətindir. Amma yuxarıdakı lap çətindir. Yəni, bu nisbətən asandır. Burada yenə bu xanaların qiymətlərini hesablamaq lazımdır. A2. A2 bərabərdir nə? A2 bərabərdir. A1 üstə ya B1 vurulsun 2. A1-in içində 2-dir. 2 üzərinə gəlsin 6, vurulsun 2. Üstə gəlsin 2. Bərabərdir neçəyə? 8 vurulur 2, 16 üstə 2, 18. Sonra tapırıq nəyi? B2-ni. B2 bərabərdir. A1 vurur C1. A1 neçədir? A1 2-dir. Yəni 2, C1-i də bilmirik. C1 soruşulur bizdən. Sonra üzərinə gəlsin 2 vurulsun C1. Nəyə bərabərdir? 4 C1-ə. Sonra C2-nin qiyməti nəyə bərabərdir? C2 bərabərdir. B1 vurulsun B1. B1 neçədir? 6-dır. 6 vurulsun, 6 çıxılsın, 16 neçədir? 20. Belə tapdıq. İndi bunlar arasında uyğunluq yaratmalıyıq. Burada neçə yazılıb? 40, burada 36 yazılıb. 36%. Bu da 24-40%. İndi mən burada fikir verirəm ki, baxın, 18, yəni göylə yazaq, 18 bir də ki 20. Bu sizə nəyi xatırladır? Baxın, 36 ilə 40-a. Yəni ki, bunu mən əgər 2-yə vursam, 2-yə vursam, bu 40 olacaq. Bunu da 2-yə vursam, bu neçə olacaq? 36 olacaq. Deməli, 4 C1 neçədir? 4 C1 tapmaq üçün 24-ü 2-yə bölməliyim. Neçə etdi? 12 etdi. 12. Buradan belə çıxır ki, 4 C1 əgər 12 isə C1 bərabərdir 3-ə. Artıq C1-in qiymətini tapmış olduq. Bizdən də məhz C1-in qiyməti soruşulurdu. Suallarla bu qədər. Yenə əlavə bir sualınız yaranarsa şərhlərdə bildirməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.